Adı ant yerimiz, yeri ziyarətgahımız olan Xocalıdayıq. Burada da 32 il sonra bilik günü qeyd olundu. 132 şagird yerli Xocalı şəhər 1 nömrəli tam orta məktəbindən çalınan zəng şagirdləri doğma yurtda tikilmiş məktəbin sinif otaqlarına çağırdı. Valideynlərimiz bizə yəni başa salırdı ki, Xocalı belədir də, yəni təbiəti qəşəngdir. Xəyalımda tutduğumdan da çox indi gəlib yəni görəndən sonra da daha qəşəngdir. Bu gün həm dad günüdür, həm bəli. Bu gün ilk dəfədir ki, sən doğma yurdumda ad günümü keçirəm. Bilik həm bilik günün, həm doğum gününü qeyd edirsən. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Burada mən dərslərimə fikir verib 3-cü qrupa hazırlaşmaq istəyirəm polis akademiyasına. Yəni hamının arzusu istədiyi kimi olsun. Məktəbimiz iki korpusdan ibarətdir. Əsas tədris korpusu və idman zalı olan digər korpusumuzdan ibarətdir. Bura hal-hazırda 132 şagird üçün nəzərdə tutulmuşdu. Bu ilki şagird qəbulumuz 33 şagirdindən ilk dərs günümüzə başladıq. İnşallah ilin sonuna şagirdlərimizin sayı artar. Məktəbdə fizika, kimya, biologiya kabinetləri, hərbi kabinet, informatika kabineti, hətta belə desə, müasir dövrlə səsləşən istiqam otağımız mövcuddur. Məktəbə hazırlıq üçün ayrıca bir otağımız var.